Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunda Pakistanın böyük şairi və mütəfəkkiri Məhəmməd İqbalın seçilmiş əsərlərinin təqdimatı keçirilib. Tədbirdə Pakistanın Azərbaycandakı səfiri Bilal Hayi, Mahmud Kəşxari adına Beynəlxalq Fondun rəhbəri şair Elxan Zalqaraxanlı və fondun əməkdaşı Əfqan Nəsirli və digər ziyalılar iştirak edib. Ədəbiyyat İnstitutunun baş direktoru akademik İsa Həbibbəyli tədbiri giriş sözü ilə açaraq qardaş Pakistan dövlətinin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfirinin iştirakı ilə Məhəmməd İqbalın seçilmiş əsərlərinin təqdimatının keçirilməsini yüksək qiymətləndirib. Akademik kitaba Pakistanın mütəfəkkir şairi və azadlıq carçısı adlı ön söz yazdığını vurğulayaraq Məhəmməd İqbalın yaradıcılığının özəlliyindən danışıb. Akademik çıxışından sonra instituta aid nəşrlərdən səfirə hədiyyələr təqdim edib. Çox təşəkkür edirik. Səfir Bilal Hayi çıxış edərək Elmlər Akademiyasının təşkil etdiyi bu tədbirdən təsirləndiyini bildirib və institut rəhbərliyinə və əməkdaşlarına göstərdikləri diqqətə görə təşəkkür edib. Bugün keçirilən tədbir mötəbər tədbir oldu. Tədbir Pakistan ədəbiyyatının görkəmli nümayəndəsi Məhəmməd İqbala həsr olunmuşdu. Azərbaycan Milli Elmlər Akademiyasının Məhəmməd İqbal haqqında seçilmiş əsərlərinin nəşr etdirməsi hər iki ölkənin ədəbi əlaqələrinin güclənməsi üçün atılan böyük addımdır. Burada Pakistan mərkəzinin də fəaliyyətə başlaması bizi çox sevindirir və düşünürəm ki, ədəbi əlaqələrimiz hər iki tərəfi daha da gücləndirəcək. Azərbaycan-Asiya Ədəbi Əlaqələr Şöbəsinin müdiri, filologiya elmləri doktoru professor Bədirxan Əhməd də qeyd edib ki, Pakistan xalqının böyük siyasət və fikir adamı, İstiqlal mücahidi Məhəmməd İqbalın seçilmiş əsərlərinin nəşr edilməsi iki ölkə arasında olan mənəvi gücün birləşməsinin gələcəyə ünvanlanan maddi sübutudur. Professor Elm TV-yə müsahibəsində Azərbaycan-Asiya Ədəbi Əlaqələr Şöbəsində yaradılan Pakistan Ədəbiyyatı Mərkəzi haqqında da məlumat verib. Bu mərkəzin yaradılmasında əsas məqsəd Pakistan-Azərbaycan ədəbi əlaqələrini daha da inkişaf etdirmək, öyrənmək, Pakistan xalqının görkəmli ədəbiyyatının görkəmli nümayəndələri haqqında araşdırmalar aparmaq, lazım gələrsə onların kitablarını dərc etdirmək və ədəbi ictimaiyyətə bu barədə geniş araşdırmalar təqdim etməkdir. Bu mənada bizim bugün bir təqdimat mərasimimiz də vardır. Bu təqdimat mərasimi ondan ibarətdir ki, Pakistan xalqının görkəmli şairi, istiqlal mücahidi, eləcə də dövlət və siyasət adamı Məhəmməd İqbalın ilk dəfə olaraq Azərbaycanda seçilmiş əsərləri nəşr olmuşdur və həmin seçilmiş əsərlərin Nizam Gəncəvadlı Ədəbiyyat İnstitutu yerinə yetirmişdir. Düşünürəm ki, Pakistan Ədəbiyyatı Mərkəzinin yaranması bundan sonra da Azərbaycan-Pakistan ədəbi əlaqələrinə öz tövbəsini verəcəkdir. Tədbirdə daha sonra tarix elmləri doktoru Eynulla Mədətli, Mahmud Kaşxar adına Beynəlxalq Fondun rəhbəri Elxan Zalqaraxanlı, filologiya elmləri doktoru professor İmamverdi Həmidov çıxış edərək Məhəmməd İqbalın Azərbaycanla bağlılığından bəhs ediblər. Aynurə Hilal qızı, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.